Aha. Hop. Aa, mən meydanlıyam. Hoppa. Salam aleykum. Bu gün gəlmişik Həcinin meydanına. Həli. Mən də gəlmişəm Tofi ilə bir yerdə. Xoş gəlmişəm. Həcinin xəbəri yoxdur. Nə gəlir indi. Restordan içəri girək, görək Həcinin vəziyyəti nətərdir. Dostumuzun, qardaşımızın. Tak, içəri giririk. Aha. Salam aleyküm, salam aleyküm. Kabinetdə müştərilər. Həci hanı, Həci? Aha, dvijeniya, hamı qaçır. Gəl baxım görüm. Nə, bax gör oradadır. Sekret otağı. Hə. Həci, Əlində tüstü var amma. salam aleyküm. Salam aleyküm. Necəsiniz? Nə var, nə? Keyfli Əlində tüstü var. Necəsən? Hə, tüstü var. Səf. Yaxşısınız? Narahat eləmədik sizi. Yox, yox. Nə edirsiniz burada? Biri bizə 1000 manat pul alladıb, qaçıb onu axtarır. Doğrudan ha? Ha, nə oldu? Hər dəfə gəlirəm, ya Ofisiant borcu alıb işçilərin çıxıb işdən. doğrudan ha? Mən eləmə doğrudan ha? Problem yoxdur, səni YouTube'a çəkirəm, yox? Yox. Karoç, ofisiant 1000 manat yığıb hamısını gedir. Hə, quşun hopstop eləyib. Mən lap xəbərlər kimi isti-isti gəlir. Elə bildim başqa söhbət olacaq. Şok. Keçin otur. İndi Yox, çıxacaq bu arada. nə etmək fikriniz var? Üç tapacam da. Moskvaya gedib lap əli olub tapmam üçün. Moskvaya gedib? Güvəndə indi elə. Kö? Polisə veriblər də, polisə. Kim verib uşaqlar? De, Cavidlə. Sən verdin ha? Ha, başqa cür alınmır ha? Hə, başqa cür. Yəni əl Görsən bir şey ki, Ay yox, söz. heç nə şeyrəm. Əmin, sən əl bir döysən oğlanla. Ofisiantla. Mən bax, müştərinin arzumanı çıxanda xəbər elə çəkir. Müşteri bize maraqlanır nə oldu deyə. Qazan gətirir. Gəlir, gəlsin deyə. İndi gəlsin də. Hə, Hansı ofisiantdır? Şəhriyar. Erməni oxşam var, bir də arı oxşam. Ay yaxşı, söylədim batışdım. Şəhriyar. Qara sifəti olan. Ha, indi yəqin ehtiyacı olub da. Hə, ehtiyacı olubsa. Ala bir sən necə deyir, gərək allanmayasan, allanırsansa, allanmalısan da. Burada başqa çarə. Yəni- Yəni o vaxt bir də bir şey oldu. Yəni o sizə nə elib palovcası da. Hə, hə. Qulaq, o Bəli. vaxtı mən Qazaxıstanda yaşayanda bizim Azərbaycanlı komandası var idi, futbol komandası. Çünki orada başqa millətlər də var idi. Azərbaycan millətində komandası var idi. Bir dənə oğlan gəldi, qoşuldu bizə. Dedilər ki, bu Moskvadan bankrot olub gəlib, yaxşı oğlandı, pullu oğlandı. İndi prosta pulu yoxdur, buna padişka dayanmaq lazımdır. Biri də telefon adına götürdü kreditlə, biri getdi dükandan bir dənə 5-10 cür geyim aldı verdi, biri kojunu kutka aldı verdi. Nisiyada hamısı deyir ki, "Yox, qaytara biləcəm, narahat olmayın, işləyib verəcəm." Gündən bir gün gördüm ki, hamısı o götürəndən hamısı yox, şeydir, qana qədər otururlar belə. Amma nə olub? Dedi, oğlan yoxdur, atıb qaçıb hamımıza. O bir yerdə 15 min dollarlıq pul. Hay maşallah. Telefonda hamısı bir yerdə. Qurban vallahi. Kişilik deyil də. Onu bildim ki, siz də aldanmazdınız gərək. Hə də yox. Yox, bunlar indi insanlıq eləyiblər. O da istifadə eləyiblər. İnsaniyyətsizlik eləyib, hə? Hə, vallahi. Allah yəni belə Yəni bəlkə qaçmır, bəlkə evdə oturub Yox, hayır, status paylaşıb ki, Moskvaya gedirəm. status paylaşır. Hə. Netdə arxasını söyləyirəm, cavab yazmır, bu yandan status paylaşır. Hə, zəng eləmisən? Ha, zəng edirəm, açmır. Deyirəm ki, sən işləyib çıxmısan ha, sən. Hə, yaxşı. Allah. Bəlkə sən gedib belə telefonla görək. Sən çalsa eləyərsən, sən də çatmır. Bəlkə adamın boğazı ağrıyır, yəni anginadır bəlkə. 10 gündə olmaz da. Hə. Mesaja cavab yazar ki, niyə söz söyləyirsən? Ha yaşa, hə, niyə mən Hə. Bu lap şey oldu. Mən çalışıram yağlamaq, alınmır da. Ha, burada yağlamalı heç şey yoxdur. Yağlayan yağlayıb bir şey. Dağlayan dağlayır. Mənim məsəl üçün heç bir aidiyyatı yoxdur, qardaş. Hə? Hə. Mən yəni borca pul vermirəm, verəndə hədiyyə verirəm. Ya o da yandırmır. Axtarmıram da sonra. Hə, amma verəndə borca veriblər. İndi də ala bilmirəm. Səndən də alıblar. Səndən nə qədər alıb? 5 dənə. Haydi də. Beş. Amma yox, məndə bir şey var ki, ziyan 130-140 manatdır yenə. Maaşı qalır. Hə? Yox. Bir dənə qızıl alıb vermişdi mənə hədiyyə. Vurum aldı qızıl. Getdim Moskva yanında yoxlatdım 360 manat. Pul verdilər. Nəysə, bu şok hadisələrdən sonra geri Həcinin, Dedi Əlinin maşınına baxa. Həcin Hə, yalan deyil. Əli təzə maşın alıb özünə uşaqlar. Gedək görək. Patladır onu. Baxaq görək. Oho! Sağ ol səni. Amerikanski monster, hə? Vah, vah, vah. Kim bu qədər qabaq eləyib? Qəşəng. Hacı, deyirəm bəlkə forsaj bir dənə çəkək. Forsaj kinosu, hə? Sən olarsa şey Vin Diesel, Əli də olar Vin Diesel. Min Diesel. Ha, Min Diesel, hə, Min Diesel. Davay, davay, davay. Detka, davay. Ha, biz meydandayıq ha. Əli, Həli, Najmi Naqaz. Yon. Davay. Hoppa. Hoppa. Bir dənə də, bir dənə də. Qəşəng. Əli, Hocam. Yon bir dənə bax. qəşəng maşının var ha. Hacı davay. Qardaş, mən xalqın maşınıdır, mən Xalqın demə də özümündür. özümün yaxşı, özümün. Gözlə bir dənə, gözlə, gözlə, gözlə. Gözlə bir dənə, подержи, пожалуйста. Подержи. Mhm. Hacı, nətərdir Hacı? Yaxşıdır? Sağlığa qismət. Hə. Sağ ol Hacı, sağ ol. Sür Hacı, sür. Hadi. Hacı da özünü tuttu ya. İndi Onu tabii qalmış özün tut. yavaş şimdi o şey var tərifliysən belə Daha getdi ki, öyle gələcək qabağa. Hadi. Bura gələrsən, hə? Getdi. Yəni, bu belə maşını sürə bilmir. Hoppa, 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 hoppa. Hadi. Nətəsən? Baba gəl bir dənə sən də bax ki, nə, Əlin maşınına xeyir dua verək. Əli nə qədər ataq maşına? Nə qədər tablisən atdı. Pul yox. Pul yox. Olsa sizə ata olsa. Səhvəsin bir dənə bunu. Aha, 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 aha. Hop, Aa, mən meydanlıyam. hoppa. Aha, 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 aha. Hop, Aa, mən meydanlıyam. hoppa. Vin Diesel, yo. Yox, mən Azərbaycanski Vin Dieseləm. Vin deyilsə nə promoy? Min Diesel. Min Diesel səsə. Mətbəxə gəlmişik indi. İş gedir. Heç. Həsən onu sürmür ki. Həsən onu elə. Həsən də sidenkan yapışdırır. Nədir bu belə? Şonka. Şonka. Milli şonka. Milli şonka, eyvallah. Nə istəyir qardaş? Gözlə qardaş. Zabit verir. Həsən bir dənə onu sürsün. Baxa görək nə olur. Mən Kabablara bir dənə baxaq. Yaxşı düşüyor videoda. Saçımızı başımızı düzəltir. Nə olub? Belə. Saçımızı başımızı düzəltir. Ha, bomba kimidir, həri. Dağlı vardı. Əladır hər şey. Hə, Bu nədir belə? Bu arzuman Mən hələ başlamamışam. Ha? Hə. Bax belə sualdır, bu nədir? O paylaşmışam, hamı bilir adını, bu nədir? Təzə başlamışıq da reklam Hə, əşi. Aktivlə, maraqlı olsun uşaqlar. Davay. Hazırdır nəhayət ki, bu indi evə gedəcək. Bax bu. Arzuman kütləsidir. İnsan görüb bunu sifariş edib öz evdə aparmaq üçün. Biz də İnsan. hazırlayırıq. Müştəri, insan, adam. İnsan deyir görüb. Bunu reklama baxdı. Hə, mənə bax. Sən ancaq mənə çək. Onların işini alır, yeməyi bişirməkdir. Reklamı mən eləyirəm. Əli qulağım getdi mən, Əli necə qardaşımsan. danışsa da millət sevir də onu. Xətrini Amma həli aktiv olmaq Bu lazımdır. arzuman kütləsidir, Tofi. Reklama qoymuşuq, evə istəyiblər. Qazanı özü gətirib, ha. Qazan bizim deyil. Amma deməyin, belə qazanla verir. Qızılı, qızılı. Hə. Yəni Allah hamı olsun versin biz də onun içində. Keçən dəfə Oo. bax yazıblar. Qardaş hazır deyil, özüm həm satdım. Əli. 10 dəqiqə yalnızdayam. Rahat olma, Əli, gəl. hə, uspokойся da, yaxşı. Adam danışır da, hə. Keçən dəfə bax burada arzuman pişirdik, personala verdik. Bir düz necə idi? Bax düzündür. Super. Orada bəziləri yazır. Bədxəssiyyətli adamlar var iki dənə yazırlar. Nə yazırlar? Bir dəqiqə deyəm. Ki, o deyir, müştəridən qayıdır, ona görə Bir dəqiqə, üzr istəyirəm. Kimə vermirsən ağzı mənə? İşte Tofiq, mənə qədər gedirəm, özünüz reklam eləmək, özünüz reklamınızı eləyin. hə. Qulağım getdi ya. Bu nə qədər Şapalağı yeyib qaçmışdım da. Sə, reklamı söndü də, nə gəl də. Gəl də. Hə, sə. Hoppa. Bu mənimsindir, bax, spesial. Əliyə biçilmişəm. Bəli. Aparsın getsin. Özlər baxmadın, getdi. İndi hər şey bir yana. Burada Masa neçədir, masa? bunu Dən, bir dənə buna çəkək. Şapalayito. Ələ. Kimdə təsir? əslində Hə. suyudur baba. Həmd olsun Allah, əla. So qardaş bu suyunu getsin. Ha, soymasın. Maşallah, bismillah. Sə. Olar, olar. 3 manat ekstra. Ağzına mı? Bu bulyonu az olmaz ona. Sınav şeyləri sonra. Ha, həci. Necə az? Vururam, Hə. Amma orada toxta. Ya bu lap o qədərdir, neyini işi? Həli. Bağlıyın ağzını. Deyirəm. Bir qazan çıxdı, Tofiq. Həli. 2 gün yedə evdə, neysə. Həli. Burada yiyib doymayıb öydə də yiyib. Bax. Necə qaqaş? Burada yiyib doymayıb öydə də yiyib. Yox, bundan yeməyib bunda. Allah hamı ruhsunu versin. Amin, bizim də içində amin, doğru. amin. Söndür dağ. Ya bu hara söndürəm? Bu YouTube üçündür. Bu hər şey mən çəkirəm. Hər şey çəksin. Hə, bütün söhbətləri. Hər Hə. şey çəkməyəni. Onu yandı. Yəni bütün söhbətləri, Onu yandı Tofiq. hər bir şey. Bax, Meyli, bu gün yiyib içməyə versən, Napoleon tortanı. Hə? Napoleon tortanı. Bax, indi bu əziyyət. Aha, nəsə. O, Hanı Allah. Napoleon tortu? Peki, çəksinlər səni. Nə söhbətdir burada həci? Çəksinlər səni. Hinduşka. Hinduşka kebab. Bəli, bəli, bəli. Bizim personalın bir dənə xüsusiyyəti var ki, hamısı saf adamlar. Yəni sözlərini promo edir. Bax, Fatməyli gəldi ki, qardaş, mən gedirəm, biraz işim var. Budur, budur, budur. Valla məndən çox maaş verməyəcəklər ona. Prosta özü mənə bir-iki dənə şeylər dedi, başa düşdüm o. Düz deyirəm, Fatməyli. Məndən çox maaş verirlər. Görsən? Hə, adam haqqına deyir. Mən də haqqına başa düşürəm. Çəkil də, sən də ya. Bəsdir də həci özü təriflədim də. Bəsdir də. Abi. Tofiq, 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 eşidirsən məni? Bu sən Gəl kimdir? mətbəxdən Bu çıxar. bizən kimdir? Kim? Həcidir, gəl. Hə, güya nəsə, güya nəsə ağıllı bir söz dedi də. Burada şeydir. Bunker. Burada Həcinin otağıdır. Bunker. Bunker. Həci bütün hə, müştərilərin otaqlarını remont eləyib, amma öz otağını remont eləməyib. Həli, həli, qardaş. Əsas müştəridir. Ay Hacı, mən sizin otağımda sayayım. Ya bizdə bir stəkanlıq var qardaş. Mən də bilirsən ki, mən də həyatda özümdən çox heç kəs istəmirəm. Gəl sana basım onu gəl. Özü istəsəydin buranı remont eləyərdin. Allah zarafat eləsin. Bu da sənin stəkanın. Var yox, zəngi bastım ya. Al qoy gəlməlidir də sən. Və Tofiq. Ay, Tofiq. Tofiq sən adının dalında axırıncı hərfi qıdır, çıdır. Qaqaş, Azərbaycan dilində q, Ha. na ruskom k, topik, Tofiq. topik. Tofiq. Ukraynada olanda vəbşi mənə Tofuy. demişlər, Tofuy. ya, Tafik. Tofiq. Onlar da Tofiq, söymüşdüm mən qəşəng. Tofiq də demirdilər sən. Ya, dedim ala, вы чё, ala? Ребята, не-не, Niyə? kamera onda hələlik söndürün. Əlbəttə, əlbəttə sən də sən.